İrlandiya mətbuatı iddia edib ki, Qarabağla Çempionlar Liqasının ikinci təsnifat mərhələsinin cavab qarşılaşması üçün Bakıya gələn İrlandiyanın Dundalk futbol klubunun oyunçusu Sean Gannon və Jim McGrath, eləcə də klubun iki fotoqrafı və İrlandiya İctimai Televiziya Şirkətinin jurnalisti Bakı bulvarında reportaj hazırlamaq istəyiblər. Bu zaman polislər onlara yaxınlaşaraq çəkilişə icazələrinin olmadıqlarını bildiriblər. İrlandiya mətbuatı iddia edir ki, bu zaman 8-9 polis əməkdaşı İrlandlılara yaxınlaşaraq onların çəkilişi dayandırmalarını xahiş ediblər. Bakı şəhər baş polis idarəsi mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev deyib ki, İrlandiya mətbuatının dərc olunan məqalədə məlumatlayıb, müvafiq qorunan yerlər və obyektlər istisna olmaqla paytaxtın küçə, park, xiyaban və meydanlarında foto-video çəkilişlərlə bağlı məhdudiyyət yoxdur. Polis tərəfindən paytaxtda ictimai əsasın təqdim edilməsində qarşıya qoyulan vəzifələr yüksək əzm və peşəkarlıqla həyata keçirilir. Kənarı bulvar idarəsinin əməkdaşı isə kanal 13-ə açıqlamasında qeyd etdi ki, istənilən foto və video çəkiliş üçün idarənin rəisindən icazə almaq lazımdır. Bizdə ərazidə deməli çəkiliş falan nə olursa olsun bununla bağlı rəsmi müraciət olunmalıdır rəisin adına. Hər bir təşkilat bizə müraciət edir, çəkiliş olarsa, ya nəsə veriliş aparılarsa bizə müraciət olunur. Siz müraciət eləmişdiniz? Yox, futbolçular müraciət eləmiyim, amma Bakı bulvarı ərazisində nəyə görə çəkilişə icazə olunmur? Orada dövlətə əhəmiyyətli obyekt də yoxdur. Bu barədə sözünüzü isə məlumatım yox idi mənim, siz dediniz, eşitdim. Mən bir dəqiqə gözləyin sizi qoşum. Bizim rəis köməkçisi ilə, o sizlə danışsın. Aha, olar. Gözləyirik. Bir dəqiqə. Mənim telefondan nəsə problem yarandı, qoşa bilmirəm.